Hi everyone, and in today's video we are going to talk about types of idioms. And there are different kinds of idioms, and let's look at some of them. And after learning the idioms, and let's try to focus on how we can use them in our speaking. Okay, and there are many different types of idiom. The following extract from a story includes some typical patterns. Read it, then look at the table below. But first of all, I'd rather learn the idioms and then we can read the text. Okay, and first of all, I want to say I am not sure whether this book is legible for you. You can read it easily or not. Because I don't know, maybe some of the idioms have been written blue, and maybe it can be a little difficult for you to read all of them easily. And okay, let's try to do our best, and I'm sure you will learn a lot of things today. And the first type is verb-based idioms. Verb-based idioms. For example, take advantage of something. Yani fiil əsaslı idiomlar birinci növüdür. Take advantage of something. Nədənsə faydalanmaq. Make good use of something. Change your mind. Qərarını dəyişmək. Change your decision or opinion about something. Get nowhere. Get nowhere o deməkdir ki, uğursuz olmaq. Make no progress or have no success. If you can get somewhere, it means that you make progress. Get somewhere means you make progress. But get nowhere, it means that have no success. Okay? And be supposed to do something. We have already learned it when we learned modal verbs. Be supposed to do something means should do something. Yani bu should'la ekvivalent götürülür. Be supposed to do. Hem should deməkdir, hem to be expected to. Yəni səndən gərək belə bir şey edəsən, səndən bunu etmən gözlənilir. If you are supposed to do something, you should do it because someone told you to do it or because it is your responsibility to do it. Be meant to do something. They are the close meanings idioms. Yəni sən əgər be supposed to do something sən gərək bunu edəsən, səndən bunu edilməli, yəni nəsə bir şey etmək ya sənin məsuliyyətindir ya da sənə bunu deyilibdir ki, belə et. Okay, we'll look at these idioms in the text. And the second type of idiom is prepositional phrases. Deməli, birinci feil əsaslı idiomlar, ikincisi prepositional phrases, söz önlü ifadələr şəklində olan idiomlar. In that case, o halda, elə olan halda, used to say what will happen or what you will do as a result of a particular situation. Nə edərdin hansısa bir xüsusi, yəni situasiyanın nəticəsində, yəni o halda. Okay, and of course we can't understand these idioms individually. In order to understand their meaning comprehensively, I think we must read all these idioms in the context, not individually, not in an isolated form. And the second one, in charge of something. In charge of something, it means having control or command of something. Yəni nəsə idarə etmək, yəni sənin cavabdehliyində olmaq, həmin bir şeyə, yəni məsul şəxs olmaq. Okay, and the third type of the idioms are noun phrases. Noun phrase'lər ola bilir, isimli birləşmələr. A piece of cake, it means very easy. A piece of cake. A stone's throw. A stone's throw, yəni bir addımlıq məsafədə deməkdir. Yəni çox yaxın. A short distance. And saying and proverbs. Dördüncü idiom növləri atalar sözləri və deyimlər ola bilər. Yəni bunlar da idiom kimi gedir. İdiom nədir? Yəni fixed expressionlardır da. Yəni bunu sən dəyişmirsən, elə fixeddir, konkretdir, sən də bunu bu cür istifadə edirsən. Yəni atalar sözlərini daha biz dəyişmirik. Yəni ona görə də bunlar hamısı idiomların növləri gedir. Verb-based idioms, prepositional phrases, noun phrases, and saying and proverbs. For example, famous last words. Famous last words bilirsiniz nə zaman işlədirik? İlk öncə nədənsə bir özgüvənli şəkildə bir yekə danışırıq, sonra dediyimiz şey də olmur. Onda deyirlər, bax, famous last words. Yəni, böyük loxma ye, böyük danışma. And better late than never, yəni heç vaxt olmamaqdansa çoxsa gec olsa yaxşıdır. And famous last words used when you think someone is speaking with too much confidence about something that they think will happen. Nəysə baş verəcəyi haqqında çox belə özünə
güvənir danışırsan öncədən, famous last words. Better late than never. It is better to arrive late than not at all. Heç çatmamaqdansa heç olmasa gec çatsan yaxşıdır. And the next type of the idioms. 5. Fixed phrases with two keywords, usually joined by and or. Deməli, ya da ki tərkibində iki keyword olan idiomlar var ki, bunlar ya and ya or bağlayıcısı ilə bağlanır. Bunlar da təbii ki fixed expressionlardır. Bright and early sübh tezdən deməkdir. Səhərin erkən çağında. Bright and early. Early in the morning. More or less. More or less means almost or approximately. Yəni təxminən deməkdir. More or less. Təxminən. For example, approximately-nin yerinə more or less də istifadə edə bilərsiniz. And sometimes, in order to avoid repeating the same words again and again in our speaking, idioms really can be indispensable for your speaking, because by learning idioms, by practicing them in your speaking, you can enlarge your active vocabulary, really. And I am sure all of them are going to be helpful for your speaking. And the next one, the sixth type, yes, idiomatic phrasal verbs. Idiomatic phrasal verbs, yəni bəzi frazoloji birləşmələr var ki, onların da idiomatik mənaları var. Yes, idiomatik mənaları olan frazoloji birləşmələr. Get through to someone. Bu kiməsə telefonla əlaqə, yəni necə deyim, kiminləsə telefonla əlaqə saxlaya bilməkdir. Yəni mən deyirəm, zəng vururam, çatmır kiməsə zəng. Telefonla heç cür əlaqə qura bilmədimsə, I couldn't get through to him. And make contact with someone by phone. Love something or joke about something to show you think it is not serious or important. Yəni love something or nəysə vacib ciddi bilmirsən deyə ələ salır, bülürsən, yəni lağa qoyursan. Okay? Exclamations or short spoken phrases. Yəni nida cümlələrində ya da qısa danışıq ifadələri var ki, yəni idiomun 7-ci növü exclamations or short spoken phrases. Don't ask me. Don't ask me o deməkdir ki, I don't know. Məndən kimsə soruşur ki, Joe hardadır? Deyirəm ki, search me. Yəni mən nə bilim? Don't ask me. Yəni mən bilmirəm, nə bilim. Used to say that you don't know the answer to something, okay? And you can use these two idioms interchangeably. Don't ask me, search me, mean I don't know. And thank heavens. Thank heavens biz deyirik, şükürlər olsun. Şükür Allaha dediyimiz durumlarda İngilis dilində də thank heavens. Used to say that you are pleased and relieved about something. Nədənsə artıq məmnunsan və nəsə bir problemin var idi, indi artıq yüngülləşdirmisən onu və deyirsən thank heavens. I think I have already finished, but here we have got a text. I hope you can read this text. I don't know, really. The background is blue. The writings are also blue. So maybe you can hardly read everything easily. But okay, let's give it a try. We left camp bright and early to take advantage of the good weather, but by the afternoon we were getting tired, so I asked Simon which was the quickest way back. Biz düşərgədən, deməli, təzə yaxşı o havadan faydalanmaq üçün bright and early, yəni sübh tezdən düşərgədən çıxdıq. But by the afternoon we were getting tired. Amma günortaya qədər biz artıq yorulmuşduq. So I asked Simon what was the quickest way back. Və belə ki mən Simondan soruşdum ki, geri qayıtmaq üçün ən sürətli yol hansıdır? Don't ask me, he said. Mən nə bilim, o dedi. Yəni bilmirəm. It's all right, said Magnus. I know the way back from here. Magnus isə deyir ki, okay, hər şey yaxşıdır. Mən bilirəm buradan geri qayıtmağın yolunu. It's a piece of cake. Bu bir içim sudur ki, famous last words deyirsə, deməli bu bir içim su deyib, amma sonra bunun dediyi tutmayıbdı. Yekə-yekə danışıb öncədən, deyir bu nə var, bu bir içim sudur. Famous last words, yəni böyük loxma ye, amma böyük danışma. We followed him in one direction for half an hour before he changed his mind and set off in another direction. We followed him in one direction. Deməli biz onu bir istiqamətdə yarım saat arxasıca getdik. Amma o deyir qərarını dəyişməmişdən əvvəl yarım saat onu izlədik, amma sonra set off, yəni in another direction, digər bir istiqamətə yola düşdük. But by 5 o'clock, Simon and I were fed up with walking round in circles. Amma saat 5-ə qədər Simon və mən dolanıb durmaqdan artıq canımız boğazımıza yığılmışdı. Fed up with, yəni artıq bezmişdik.
Even Magnus agreed we were getting nowhere and announced that we were lost. Hətta Magnus belə dedi ki, biz bir yerə vara bilməyəcəyik. Yəni biz success, uğur qazana bilmirik də. We getting nowhere o deməkdir ki, bu yolla bir yerə vara bilməyəcəyik. Və nəhayət ki, announce edir ki, elan edir ki, yəni biz azmışıq. Well, in that case, we should give Tim a ring. Give someone a ring. Nə deməkdir? Call someone. Həmin halda biz gərək Timə zəng vuraq. Mən dedim. Tim Collier was in charge of our group and I knew he'd be furious that we'd got lost. Tim Collier bizə cavabdeh şəxsi idi. Qrupun cavabdehliyi, yəni məsul şəxsi Tim Collier idi və mən bilirdim ki, o bizim azdığımızı eşidəndə furious olacaq. Yəni qəzəblənəcək. What is furious? Angry-nin exaggerate olunmuş formasıdır. Angry acıqlıdır, dərəcələnə bilən sifətdir. Gradable adjective, but furious non-gradable adjectivedir. Çünki exaggerate olunur artıq. Çox, yəni dəliyə dönəcək. But we were deep in a valley and there was no signal on my mobile so we couldn't get through. Biz dərin bir dərənin içindəydik, ona görə siqnal da yox idi telefonumuzda. So we couldn't get through. Beləliklə ki, biz telefonla əlaqə qura bilmədik. Just then, elə ancaq ondan sonra Simon realized where we were. Simon başa düşdü ki, biz hardayıq. Bu qədər iş gələndən sonra axır Simon deyib ki, hə, indi yadıma düşdü biz hardayıqsa. Thank heavens for that I thought. Şükürlər olsun buna görə də mən düşündüm. We followed him up a steep path and at the top we could see we were only a stone throw from the main road, which more or less took us back to camp. Biz deyir o dik cığırla onu izlədik və zirvədə biz gördük ki, elə bir addımlıq məsafədəymiş, yəni əsas yol. Hansı ki, bizi təxminən elə düşərgəmizə apara biləcəkdir. We finally got there just before 7. Amma biz nəhayət 7-dən öncə gedib çata bildik. As we passed him, biz Timi keçdiyimizə görə I tried to laugh it off. Onu ələ salıb gülməyə çalışırdıq. Well, better late than never. Heç çatmamaqdansa geç çatsaq yaxşıdır. You were supposed to be back by 5, he said. Amma sizin 5-dən öncə çatmağınız gözlənilirdi, he said, o dedi. And with that, he marched off. Yəni elə bununla da o yürüdü getdi, çıxdı getdi. Okay, and the lesson's name was Types of Idioms. I have already explained everything and I have already read and translated the text which we are given in this lesson. I hope you have already found this lesson very useful for your speaking. Never procrastinate your studying, and after learning something new, try to put everything into practice. Learning idioms isn't so difficult or impossible. I think we can do it together, okay? Just try to motivate yourself and try to be active, and every time try to learn something new, okay? Bye, take care.